Azərbaycanın teatr və kino aktrisəsi, Azərbaycanın ən mäktər artisti Qubra Əliyeva kimdir? Onu daha yaxından tanıyaq. Mənbəta keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əliyeva Qubra bəyim Ağaqızı Gəncə şəhərində anadan olmuşdur. 1977-ci ildə Əliyev adına Azərbaycan Dövlət İncəsənət İnstitutunun bədəni məarif fakültəsini bitirmişdir. Sumgayit Dövlət Dram Teatrında yaratdığı obrazlar bunlardır. Rasimə, Anam gəldi, Gülbadam, Elbrus evlənir, Gülnisə, solğun çiçəklər, Adilə, Ana məhəbbəti, Fərixa xala, sən nə üçün yaşayırsan və digər maraqlı obrazlar yaratmışdır. Azərbaycan səhnəsində 20-dən çox filmlərdə çəkilmişdir. 5 yanvar 1950-ci ildə anadan olmuşdur. Hal-hazırda 72 yaşı var. Şovbura Əliyeva 2000-ci ildə Azərbaycan Respublikasının Əməkdar Arxivi fəxri adına layiq görülmüşdür. 2006-cı ildən prezident təqaüdçüsüdür. Və sonda məşhurlar haqqında məlumatlar əldə etmək üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox əhəmilidir.